Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube izləyicilərimiz. Zabrat bir qəsəbəsi, Ayxan marketə çatmamış, köhnə klubun yaxınlığı. Əvvəllər adı Rahil Çallıq Sarayıdır. İndiki Araz marketin düz yanında. Şəxsi tikili, yaşayışlı, 5 otaqlı, 2 mərtəbəli və bəzi əşyaları ilə birlikdə belə bir gözəl həyət evimiz satışa çıxıb. Zəhmət olmasa videomuzu sona qədər izləyin. Evin bütün məlumatları videonun daxilində qeyd olunur. İnanın ki, bura Zabratın ən mərkəzi yeridir. Mənim özüm də hazırda elə bu istiqamətdə yaşayıram. Baxın, buradan balkona çıxışdır, amma buranı göstərməyəcəm. Səbəb də budur ki, evin ətrafını görən kimi buranı tanımayanlar da biləcək ki, bura haradır. Gedək evin birinci mərtəbəsinə. Birinci mərtəbədə hamamı ilə sanitar qovşağı ayrı-ayrılıqda yerləşir. Hər ikisinin aksesuarı var. Burada yerləşir hamam otağı. Burada isə yerləşir sanitar qovşaq. Kommunallar var, mərkəzi kanalizasiya var. Evimizin qiyməti isə 65 min manatdan satışa çıxıb. İnşallah ki, real alıcılar olsa, qiymətdə də razılaşma olunacaq ev sahibi tərəfindən. Evin yaxınlığından düz qapıdan avtobus keçir. Az öncə də qeyd elədiyim kimi 2 dənə məktəbə piyada gedə bilirsiniz. 192 ilə 81-ə. Qiymət 65 min manat. Əlavə də nə sualınız olsa buyurun. Zəng edin, məlumat alın. İzlədiyiniz üçün təşəkkür edirəm.